yeni doğulan uşaqların ölümünə səbəb olan və səhhətinə ciddi təhlükə yaradan 47 nəfərlik körpə qatilləri dəstəsinin ifşası Türkiyə səhiyyə tarixinin ən dəhşətli skandallarındandır. Mütəşəkkil cinayətkarlar dəstəsinə xəstəxanalar, həkimlər, tibb bacıları və digər tibb personalı aiddir. Açılan cinayət işində həkimlərin xəstə körpələri təyinatı üzrə deyil, daha çox maliyyə gətirəcək müayinələrə məcburi sövq etməsi üzə çıxıb. Sırf maddi gəlir əldə etmək üçün sağlam körpələri ağır infeksiyon xəstə uşaqlar arasında saxlayan 22 nəfər tibb personalı həbs edilib. Cinayətkar dəstənin insanlığa sığmayan əməllərinin icrası üçün şərait yaradan 10 özəl xəstəxananın lisenziyası ləğv edilib. Yeni doğulan körpələri günlərlə əsassız, saxta bəhanələrlə reanimasiyada saxlayan həkimlərin səhnəkarlığı ucbatından həyatını itirən məsum uşaqların valideynlərinin polisə verdiyi izahatlar mətbuatda dəhşətlə qarşılanır. Həkimlik kimi müqəddəs peşəni seçənlərin bu qədər çirkin və vicdansız cinayəti sadəcə bir ölkənin deyil, bir çox dövlətlərdə fəaliyyət göstərən həkimlərinin də nüfuzuna, pasientlərin qeyd-şərtsiz güvən hissinə ciddi zərbədir.